Mert Müəllim, çox sağ olun, var olun. Siz dəyərli insan, toylarımızın aparıcısı, Allah sizə can sağlığı versin. Mən təbrik edirəm balaca bəylərimizi. Allah böyük toyların nəsib eləsin, inşallah. Bura gələn qonaqların hər birinə can sağlığı arz edirəm. Bəylərimizin, bugünkü bəylərimizin böyük toyunda görüşək. Allahın izni ilə. Valideynlərin gözləri aydın olsun, nənələrin, babaların gözləri aydın olsun. Qonaqlar xoş gəlib, yeyin içiniş olsun, əhvalınız xoş olsun. Hamının ocağından musiqi səsi gəlsin. Bax, elə bu skripka ifaçımızın qardaşının skripkasının səsi gəlsin inşallah. Və bu gözəl Şadlıq Sarayının bütün kollektivinə təşəkkür edirəm. Video çəkən qardaşlara təşəkkür edirəm. Ozan İnstrumental Ansamblı var olsun, Qulam Qəmbərovun rəhbərliyi altında. Allah can sağlığı versin. Bizim YouTube kanalımızın kralı. Mən kral dedimsə kral sandı, gedəsən qabağa. Vaqif Qulamoğlu, Allah can sağlığı versin. Pərvane, sən də Allah baba rəhmət eləsin, mənə heç zaman tək qoymamısan. Bu gözəl kəndimizə eşq olsun, Çərəkə kəndimizə eşq olsun. Gəlin bir özümüz alqışlayaq. Əl çalan əllər var olsun. Salam olsun hər bir üzə. Allahın salamı olsun. Rəbbimin adı harda varsa, orada xoşbəxtçilik var. Orada bərəkət var. Orada can sağlığı var. Orada din iman var. Və Nahid, götür mikrofonu. Gəl bura. Və mən deyirəm, hər birinizə salam olsun. Və Ay Rəhman. Həh, orkestr. Ucal səsim Əzəli Ülfət, salamla başlayır mehri məhəbbət. Elçin baba, salamla başlayır xilqətə hörmət. Səcdə eləyirsə salama hər kim, dinləyən insanlar, salam mələyküm. Bülbülün dilini güldən öyrənib, elə bağlılığı eldən öyrənib, coşub andaşmağı seldən öyrənib. Əzəli, əbədi, kərəmli hakim, dinləyən insanlar, salam mələyküm. Dinləyən insanlar, salam mələyküm.
mutfağımızın göğçeyine beylere bizden salam olsun. Sizden de beylere bir alkış olsun. Beylere bey alkış olsun, bey alkışı. Bir de gözünü istedim. Mən barışmadım bu alkışla. Mənim Allah bütün keçənlərə rəhmət eləsin. Rəhmətli babam deyirdi ki, Brejnev o vaxtı Azərbaycana gələndə əl çalmaqdan əllərimiz qabar idi. Bu beylərimizin Brejnevdən hara səs getdi? Daha gürültülü alqışlar gəlsin. Bəy alqışı gəlsin, bəli. Bax, belə olar. Və deyirəm. Nən aşı deyil, biz gələk. Dərə təpə düz gələk. Günlər o günlər olsun ki, balaca beylərimizin böyük toy olsun. Özümə uzun ömür arz edəcəm ha. O beylərimizin toyuna bu gözəl ensemble-la, Pərvanə xanımla, Nahid müəllimlə belə biz gələk aman, aman təbii.
dünyam.